tanınmış iş adamı Elon Musk yeni Neuralink vizual implantının anadan gəlmə görmə qabiliyyəti tam məhdud olan insanlara görmə imkanı verəcəyini bildirib. Qeyd olunub ki, Neuralink-in blind sight cihazı hətta hər iki gözünü və görmə sinirini itirmiş insanlara da görmə imkanı verəcək. Görmə qabığının toxunulmaz olması şərti ilə hətta anadan gəlmə görmə qabiliyyəti tam məhdud olanlara belə ilk dəfə görmə imkanı verəcəyi də vurğulanıb. Ekspertlərin məlumatına görə adı çəkilən cihazın tətbiqindən sonra pasientin görmə qabiliyyəti ilkin mərhələdə aşağı keyfiyyətdə olacaq. Daha sonra hətta normal insandan belə daha yaxşı görə biləcəklər. Bəs iddia olunanlar gerçəkləşə bilərmi? Məsələ ilə bağlı açıqlama verən oftalmoloq Anar Abdullayev bildirib ki, bu cihaz görmə məhdudiyyətli insanların görməsini artırmaq üçün nəzərdə tutulmuş bionik gözlərdəndir. O əlavə edib ki, uzun müddətdir ki, bu sahədə çalışmalar gedir. Hətta 2000-ci illərin əvvəllərində Arcus 1 adlı implant icad olundu və o təkmilləşdirilərək 2006-cı ildə Arcus 2 implantı təqdim olundu. Bunlar çox böyük bir maliyyət hesabına əldə olunan cihazlardır, implantlardır və bunların çox məhdud bir sahədə istifadə imkanları var. Çünki bütün növ görmə məhdudiyyətlərində, yəni körlüklərdə bunu istifadə etmək mümkün deyil. Yalnız xüsusi tip genə bağlı olan hallarda, misal üçün görmə burada təbii ki, tam görmədən söhbət gedə bilməz. Siluet görməsi, bir kölgə görməsi əldə olunur. Halbuki bu, heç görməyən insan üçün çox böyük bir nailiyyətdir. Və bu, Elon Musk'ın da təqdim etdiyi haqqında danışılan bu cihaz da o qrup bionik gözlərdəndir. Oftalmoloq Anar Abdullayev onu da vurğuladı ki, adı çəkilən cihazlar hələ ki test mərhələsindədir. Nuray Qədirli, Rafael Əliyev, APTV.